sevgi mezarda, ürey azarda, ahır bazarda satıldı namus. Ne kaldı yatta, mehbet atta, ayaklar atta atıldı namus. Üreyler yara, taleyler kara, namussuzlara kuduzdu namus. Satanlar satır, alanlar alır, para kapıydı, ucuzdu namus. Ne kaldı yatta, mehbet atta, ayarlar altta, atıldı namus. Üreyler yara, hey taleyler kara, namussuzlara zinetti namus, gayretti namus. Bize Tanrı'dan neymetti namus. Sevgi mezarda, ürey azarda, ahır bazarda satıldı namus. Ne kaldı yatta, mehbet atta, ayaklar altta atıldı namus. Cevap ver de. Ha, ne olup kızım? Her şey yaxşıdı dedin? Dedin bugün gelmesinler? Yok ana, telefona cevap vermirler. Senin ağlın başındadır kızım. Evde bu kadar problem var, sense elçilik hayındasan, ha? Ana, onları ben çağırmamışam. O geleceklerini seher dedi. Zeng vur ona. Atan da hele senden danışmak istiyor. Bu vur ha vurda bir elçilik çatmırdı. Ay ev yesi, evde kim var? Oy ana, deyesen geldiler. Tez ol, rədd ol içeri. Hoş geldiniz, buyurun. Ha, niye danışmırsan? Neden danışmayayım? Neçə gündür yaman fikirlisən. Çağırırsan ama hiçbir kelimede danışmırsan. Fikir verme kardeş. Olmadı ki Galip. Senin dostun, canciğerinim. Danış da. De bilək derdin nedir? Yoksa belə geçse fikirden ürəyim partlayacak. Galip, nəsə baş verib, ha? Səni sıxan təkcə uşaq məsələsi deyil, görürəm. Nəsə başqa dərdin də var. Var. Ha? Danış da, kulağım səndədir. Qulaq as, ama artık sual vermə. Sadəcə dinləyəcəksən, oldu? Danışdıq. Qısası, sənəmin uşağı var. O indi bizlə qalır. Heç bilmirəm neyindeyim. Onu bağışlaya bilmirəm. Gəl ki, evdən də qova bilmirəm. Hər halda özün başa düşürsən də. Ha, başa düşürəm. Görürsən, hər şey fırlanıb qayıdır. Elədiyim bütün pisliklər indi geri qayıdır. Yaxşı, indi nə etmək fikrindəsən? Axır bir qərara gəlmişəm. Nə qərar? Oğlumu qaytarmaq istəyirəm. Yenə başladın? Bu dəfə onu Gülnarəyə verməyəcəm. Öz yanımda saxlayacağım. O mənlə yaşayacaq, öz atası ilə. Sənin başın xarab olub? Sənəm... Sənəm onu qəbul edəcək. Ağzı nədir? Canciyər, yəqin ki bunu arvadından əvəz çıxmaq üçün eləmirsən, hə? Ona görə eləmirəm. Amma düz deyirsən, bu ona elə cəza olacaq. Belə olmaq daha yaxşıdır. Batır, necəsən? Müdür. Necəsən? Hər şey qaydasındadır. Toya getməyəcəksən? Hansı toy? Bugün Hilalə ilə Nadirin toyudur da. Ha, bugündür? Aha. Lap yadımdan çıxmışdı. Gedirsən? Yox, mən getmirəm. Aa, niyə ki? Abdullah müəllim inciməz. Yox, qardaş, əksinə getsəm, məni görsə hirslənəcək. Oo, görünür başım ailə işlərimə qarışdığı vaxt. Bu klinikada çox hadisələr baş verib, hə? Hə, bir gün sənlə sakit oturarıq, hər şeyi danışaram sənə. Hə, yeri gəlmişkən, səndən anama görə özür istəyirəm, qardaşım.
Eybi yoxdur. Bağışla bizi. Biz ki bu qədər dözmüşük, sənin ananın dediyinə də dözərik. Üzürürsən, qardaş. Haqlısan. Biz doğrudan bir gün oturub dərdləşsək yaxşı olar. Görürəm, elə sənin də danışılası çox dərdin var, hə? İndi kimin dərdi yoxdur, gəlişir. Yaxşı, oldu. Oldu. Onda sonra danışarıq. Hələlik. Görüşərik. Yaxşı, hələlik. Sağ ol. Sağ ol. Xoş gəlmişsiz. Xoş gördük. Deyirəm, sizi narahat eləmədik ki. Ay, yox, nə danışırsınız? Çay için. Mən sizə bir xeyir iş üçün gəlmişəm, bacı. Hə, nə xeyir iş? Bəsdir görüm, güya özünüz bilmirsiniz. Nadirə deməyib sizə. Mən evinizə elçiliyə gəlmişəm. Elçiliyə? Amma deyəsən, biraz qarışdırmışsınız. Vay, niyə qarışdırmışıq ki? Hə, bizim qızımız... Yox, heç narahat olmayın. Bizim hər şeydən xəbərimiz var. Qızınızın həyatı alınmayıb. Qisməti beləymiş. Bunu açıq şəkildə üzünüzə deməyimlə incimeyin. Gərək hər şeyi olduğu kimi deyəsən. Qısası... Mənim oğlum da arvadı ilə dil tapa bilmir, ondan boşanır. Boşanır? Hə, ondan boşanır. Sözün qısası. Oğlumun sizin qızınızdan xoşu gəlir. Aha. Sizin qızınız da oğluma biganə deyil. Ona görə düşündüm ki, bunu uzatmaq nəyə lazımdır? Hə desəz, yaz aylarında onların toyunu eləyərik. Çox sağ olun, amma biz belə tez qərar verə bilmərik. Bəy, niyə ki? Niyə uzadırsınız? Axı, gənclər bir-birini bəyənirlər. Biz onların niyə qabağını kəsək? Hə, düzü, mən bilmirəm. Qızın atası ilə məsləhətləşməliyəm. Mən özüm onun yerinə qərar verə bilmərəm. Hələ heç nə deyə bilmərəm. Ha, lazımdırsa, qızın atası ilə də gəlib danışaq. Nə? Hə, burada ayıb nə var ki? Övladlarımızın xoşbəxtliyi üçün biz hər şeyə hazır olmalıyıq. Mən indi heç nə deyə bilməyəcəm. Bağışlayın. Dedim daha çıxmazsan. Axı, niyə telefona cavab vermirdin? Maşın sürürdüm. Elə indi gördüm zəng elədiyini. Anam dedi ki, bugün gəlməyəsiz. Niyə? Atam evdədir. Onun heç keyfi yoxdur. Eybi yoxdur. Axı, elçilikdə pis nə var? Sən dediyimi başa düşmürsən. Nadirə? Oy. Hə, ata. Nə dayanıb baxırsan? Keç evə görüm. Salam əleyküm. Sənin ölümün çatıb? Bu nə deməkdir? Evimin qabağında nə hərrənirsən? Yox, məni düz başa düşməliz. Mən öz anamı elçiliyə gətirmişəm. Nə elçilik? Kimin üçün? Elə Nadirə üçün. Nadirə üçün? Ay, uşaq, sən deyəsən ünvanı səhv salmışsan. Nadirənin əri var. Yoxsa... Siz görüşürsünüz, hə? Ha, yox. Düz başa düşmədiniz. Mən ondan görüşmürəm. Ananı da götür. Bir də izinizi, tozunuzu burada görməyim. Hay Allah. Kəmran, canım. Hə, ana. Sən iş əvvəllər məni görmüşdün. Hə, evdə sənin şəklin var idi. Bəs sənə kim olduğumu demişdilər? Heç nə deməmişdilər. Sən əsl ananı görmüşdün? Yox, görməmişdim. Kəmran.
Mən sənin əsl ananam, oğlum. İnanmırsan. Doğrudan, mən sənin ananam. Niyə danışmırsan? Bir şey de oğlum. Bir söz de. Məni niyə atıb getmişdiniz? Mən səni atmamışdım. Mən səni görmək, səni geri almaq üçün ora bir neçə dəfə gəlmişdim. Uşaq evinə. Amma səni tapa bilmədim. Səni bir ailəyə verdiklərini dedilər. Bağışda məni. Bağışda oğlum. İndi mən həmişə yanında olacağam. Həmişə sənlə olacağam. Daha məni atıb getməyəcəksən. Heç vaxt. Heç vaxt. Ana, getdilər? Hə, getdilər. Atan xəbər tutmadı ki? Necə xəbər tutmadı? O hamısını öyrəndi. Necə yəni öyrəndi? Küçədə Behzadla danışdığım vaxt bizi gördü. Ay, sənin başına hava gəlib, axmaq. Bayra, niyə çıxmışdın? Bir dəqiqəli çıxmışdım da, ana. Nə olar, atama başa sal. Elçilikdə ayıb nə var ki? Bəs küçədə yad kişi ilə danışmağın ayıb deyil, hə? Nə olar, ana, nəsə elə, xahiş eləyirəm. Mən neyinə bilərəm ki? Dua elə, dua elə ki, atan hər ikimizi küçəyə atmasın. Atan hardadır? İçəridədir. Nadirə, Nadirə, həmişə bir problem çıxarırsan, burnumuzdan gətirirsən, ölməyəsən səni. Ay Allah... Ənvər, çay gətirim. Lazım deyil, otur. Hələ də görüm, bu evdə nələr baş verir? Ənvər, indi hər şeyi sənə başa salaram. Nəyi başa salacaqsan? Artıq görürəm, özün qərar çıxarırsan. Yox, ay kişi, elə şey olar. Qızına gələn elçilərlə görüşürsən, hə? Bəlkə mənsiz hələhəsini də vermisən. Toy da təyin eləmisən, xəbərimiz yoxdur. Əstağfurullah, ay kişi. Qızımıza elçi gəldiyini özüm 5 dəqiqə əvvəl bilmişəm. Vallahi heç nədən xəbərim yox idi. Xəbərin yox idi? Qızın... Küçənin ortasında o narkotacirə diş ağardır. Sənsə burada başlamısan, xəbərim yoxdur, xəbərim yoxdur. Bəs day kişi, boş yerə əsəbləşmə. Qızı ilə elçi düşərlər də. Ay arvad, sənin qızının əri var. Onlar hələ ki ayrılmayıblar. Aralarında nə baş verdiyini hələ nə sən bilirsən, nə də ki mən. Yaxşı, ay kişi, onlara belə də dedim. Dedim ki, qızımız evlidir. Dedim ki, hələ bir cavab verə bilmərik. Sənin qızın da yerində dinç dayanmır. Boş yerə heç kim elçi göndərmir. Bir yandan, oğlunun probleminə görə heç Nadirənin özü ilə düzəməlli danışa bilməmişik. Bu evdə bir dəqiqə rahat oturmağa qoymursunuz. Nə baş verir, nə olur, artıq baş aça bilmirəm. Get qızını çağır. Yaxşı kişi, sən əsəbləşmə. İndi gedib dərmanını gətirsəm içərsən, hə? Nadirə ilə
Sonra danışıp söhbət eləyərsən. Heç bir yerə gedən deyil onsuz da. Sən hər şeyə görə fikir eləmə, ay Ənvər. Elçilərin də cavabını verib göndərdim. Fikir eləmə. İndi gəlirəm. Anacan, Əlişir gəldi. Gəl, keç əyləş. Salam əleyküm. Ay əleyküm əsalam. Necəsiz? Gəl Əlişir. Qızım. Buyur. Get təzə çay dəmlə. Oldu ana. Yaxşı. Əlişir can, sənin də yanında lap xəcalətliyik. Çox sağ ol. Sənin bizə də, qızıma da çox köməyindəyib. Ən çətin günlərdə ona dəstək oldun. Dəyməz. Sənə heyran qaldım. Doğrudan da əsl kişisən. Bu qədər problemin ola-ola sevgilini tək başına qoymursan. Gəl qızım, əyləş. Mən elə Əlişircanı tərifləyirdim. Mən bu vaxta qədər hələ onun kimi belə fədakar kişi görməmişəm. Qızım, gərək ona qiymət verəsən. Ehtiyac yoxdur. Məni çox təriflədiniz, xanım, çox. Yaxşı ki, özünüz buradasınız. Mən elə sizlə danışmaq istəyirdim. Ah, qulağım səndədir, oğlum. De görək. Budur. Gözəl artıq özünə gəlib. Siz də onun yanındasınız. Daha mənim bura gəlməyimə lüzum qalmayıb. İndi bu nə deməkdir? Bu o deməkdir ki, mən daha gəlməyəcəm. Bu axırıncı gəlişim idi. Daha gözələ özünüz gəlib dəyərsiz, yaxşı? Nə olub, gəlişir? Necə yəni, nə olub? Mən özüm də mətəl qalmışam. Niyə oğlum? Biz nə isə səhv eləmişik? Yox. Sadəcə mənim burada daha işim qalmayıb. Elə demə oğlum. Biz sənin xətrini çox istəyirik. Yox, ey xanım. Bu işlərə görə mənim evdə çoxlu problemlərim yaranıb. Mən əvvəlki həyatıma qayıtmaq istəyirəm. Gözəl, özünə yaxşı bax. Sağ olun. Dayan oğlum, gör sənə nə deyirəm. Əlişir, gözlə. Bir dəqiqə. Nə istəyirsən? Məni tək qoyub gedirsən? Anan yanındadır da. Dayan. İndi yaxşıdır. Hələlik. Sağ ol. Qorxutdun məni. Yenə nə var gəlmişsən? Sənin canını almağa gəlmişəm, Ləçər. Bu nə deməkdir? Nə olub orada? Nə mərəkədir?
He? Eva, siz de buradasınız ki. Demeli bütün bu işlerin arkasında siz durmuşsunuz. Başa düşmedim. Ben niye durmuşam ki? Senin başın harap olup, he? Siz kızınıza terbiye vermeye vezine, başkasının erini ele geçirmeyi öğretirsiniz, he? Ay kız, dilini dinç koy. Bildiğin, ahmaklama. He, düzdü, ben öyle ahmakam. Ahmak kimi her şeyde erimi günahkar bilirdim. Sen deme benim erimi. Bu iki ifrite yoldan çıkarırmış. Hey, ağzının danışığını bil. Sen kime ifrite deyirsen, onu gidip öz anana deyersen. He, diyeceğim. Diyeceğim. Gidip anama da diyeceğim, kaynanama da diyeceğim. Koy ikisi de gelip sizin payınızı nece lazımdı versinler. Sen birinci defa benim yanıma gelende bu kadar özünden razı danışmırdın. Yadındadı, he? Keçmiş, keçmişte kalıp. Ben sef elemiştim. Ama ben sizin kimi vicdanımı satmamışam. Sizde üz var, ana bala, evli bir kişini tovluyursun. Ey, bu dəqiqə seni boğub öldürərəm. Özünü yığışdır, yaxşı? Gözəl, hirslənmə. Kızım onda heç bir günah yoxdur. Sadəcə hələ həqiqəti bilmir. Doğrudan, görəsən, onu həqiqət deyilə mən bilmirəm. Yoxsa ağzımı yummağım üçün deyirsiniz? Xəbərin yoxdursa, xəbərin olsun. Gözəl, sənin ərindən hamilədir. Ərin, mənim ya gözəlin yanına elə belə gəlmir. Uşağından xəbər tutmağa gəlir. İndi bildin? Hə? Niyə dinmirsən? Hə? Eşidirəm səni. Bu mümkün ola bilməz. Yaxşı, əgər buna inanmırsansa, uşaq doğulanda buna əmin olarsan. Mənim artıq vecimə də deyil, bildiniz? Mən əvvəlki Sadəlöv Gülnarə deyiləm. Mən nə olursa olsun, ərimi sənə verməyəcəm. Xoş getdin. Ana, axı sən niyə ona elə dedin? Başqa cür alınmırdı, qızım. Bu baş tutsa, sən Əlişirin artıq ikinci yox, birinci arvadı olacaqsan. Xoşbəxt ol, qızım. Yaxşı, qızım. Xoşbəxt ol. Mənim başımı aşağı eləmə. Yaxşı. İlahi amin. Xoşbəxt olun. Qoşa qarayın. Allah sizi xoşbəxt eləsin. Amin. Allahu Akbar. Amin.
Nəsə olub? Nə olacaq ki? Nə sözün var, tez danış. Gözlərin niyə qızarıb? Nəsə olub? Qalib, özünü burada canlı yanan kimi göstərmə. Az artistliyi elə. Mən sənə görə narahatam, Gülnara. Güldürmə məni. Əgər narahat olsaydın, gecənin ortası evimin qabağına gəlib bayıra çıxmağımı istəməzdin. Bu məsələdə haqlısan. Dünən mən biraz həddim aşdım. Gecə özümdə deyildim, düzdür. Əsəblərim yerində deyildi, keyfim yox idi. Qalib, sənin keyfinin olub-olmamağı mənə maraqlı deyil. Məni maraqlandıran yalnız sənin nə vaxt həyatımdan çıxacağındır. Sənsiz də problemlərin başımdan aşır. Yaxşı, bəsdir. Mən də indi sənin hayında deyiləm. Səni elə bu məsələ haqda danışmaq üçün çağırdım. Amma bir şey deyim. Bu son sözümdür. Batırdan uşağı özüm gedib alacağım. Onda məndən əl çəkəcəksən? Axı bunu səndən dəfələrlə müzakirə eləmişik. Oğlumuzu mən özüm qaytaracağım. Yox, Gülnara, mən oğlumu nə sənə nə də onlara verməyəcəm. Onu özüm böyüdəcəm. Aydın oldu? Yox, heç nə aydın olmadı. Nə aydın olmadı? Söz başa düşmürsən? Deyirəm ki, uşaq mənlə qalacaq. Ona sənən baxacaq. Mənim oğlumu sənən böyütməyəcək. Mən buna imkan verməyəcəm. Yaxşı, onda Batırın arvadı böyütsün onu. Üstəlik sənin üçün nə fərqi var kim böyüdəcək? Sən özün uşağı atmışsan, özün imtina eləmsən. Bu mənim son sözümdür. Onsuz da oğlumu qaytaracağım. Sən istədin, istəmədin, fərqi yoxdur. Ümumiyyətlə, sənin fikrin mənə maraqlı deyil. İslam əmi, yaxşıdır? Hə, yaxşıdır, çox sağ ol, salamatdır. Məni elə dayın göndərib, o sənə görə yaman narahatdır. Niyə? Məndə hər şey yaxşıdır. Keçən dəfə bura gələndən bəri baş beynimi aparıb. Deyir, o uşaq kimdir? O evdə neynir? Niyə sənə mə ana deyir? Hə, siz gedəndə mən də hiss elədim. Sənə dəqiq hər şey yaxşıdır. Əgər o uşaq ərinindirsə, qorxma, de. Səni o adamların ümidinə buraxmarıq. Yox, gəlin bacı, o qohumumuzdur. Dəqiq desəm, o uşaq Qalibin qardaş uşağıdır. Yaxşı, hansı qardaşının? Uşağın ata-anası hardadır? O, qardaşlarından birinin oğludur. Onlar burada yoxdular, xaricə gediblər. Ona görə hələlik uşağa biz baxırıq. Mənə inanın, gəlin bacı, hər şey qaydasındadır. Hə, onda lap yaxşı. Bax, indi ürəyim rahat oldu. Zəngə vaxtında cavab versəydim, bu qədər problem çıxmazdı. Bəsdir, elə yaxşı oldu ki, bildi. Amma anan elçilərə konkret bir cavab vermədi. O özünə cavab versin. Atamdan soruşmadan. Qardaşımdan soruşmadan. Ümumiyyətlə, atan sənə nə dedi? Mənə görə sənə acılamadı ki. Yox, yox, acılamadı. Amma az qalmışdı ki... Amma anam səni heç görmədi, ha. Ona heç çay da gətirmədin. Razılıq verən olub ki, hələ çay da gətirim. İndi nə deyirlər? Danışdılar. Adamlarımı nə vaxt göndərim? Tələsmə. Qoy biraz özlərinə gəlsinlər. Hələ yox. Yenə anamla danışmağa çalışaram. Sənə pis təsir elədi? Yox. Bu cür problemlərə öyrəşmişəm. Narahat olma. Artıq əhval ruhiyyəmə təsir eləmir. Yeri gəlmişkən, atan sənin ərin var dedi. O, deyəsən, baş verənlərdən xəbərsizdir, hə? Hə, elədi. Anam vəziyyəti ona normal şəkildə başa sala bilməyib. Ya da atam onu düz başa düşməyib. İstəyirsənsə, atanla elə özüm gəlim danışam. Yox, lazım deyil, elə yaxşı çıxmaz. İslamı niyə gətirmədiniz? Ondan gəlsəydim, rahat söhbət eləyə bilməyəcəkdik. O dərsə gedir? Hə, gedir. Hərdən deyinir ki, bacımın evindən daha yaxındır. Əgər bir çətinliyi varsa, gəlib bizdə qalsın. Yox, əşi. Ona tək qalmaq olmaz.
Boy, zərnigar. Salam əleyküm. Necəsən? Xoş gördük. Yaxşısa? Yaxşıyam, rahat gəldin. Şükür Allaha. Sən necəsən? Çox sağ ol. Evdəkilər yaxşıdır? Hə, hamı yaxşıdır. Hə, lap vaxtında gəlmişəm deyəsən. Qızını elə hey tərifləyirdin, tərifləyirdin. Ondan yoxdur deyirdin. Olsa, içi çürüyü qoz çıxdı. Ah, nə? Bacı, xahiş edirəm bəsdir. Gəlinində o söhbəti açmayaq. Hansı söhbəti? O nə deyir quda? Mənə quda demə. Sənin bu ağız dolusu təriflədiyin qızının nə az, nə çox 7 yaşında oğlu var. Nə danışırsan? Yaxşı görək. Güya heç nədən xəbəriniz yoxdur da. Hə, uşağı da hələ bu evdə saxlayır. Kamran! Ay, Kamran! Hanı? Hanı o? Öz bic balanı harda gizlətmisən? Sənəm, baldızının dedikləri düzdür. O doğrudan sənin oğlundur. Biz yalan danışmırıq. Yalanı? O sizin üçün uydurmuşdu. Mən də gözü kör, bu yanı balalı qadını oğluma gəlin gətirdim. Sən demə namussuzun biriymiş. Sənəm? Mən bura hər şeydən xəbərim olsun deyə gəldim. Amma buna heç bir ehtiyac yoxdur. Əlavə problemlər nəyimə lazımdır? İndi dur, qızını da götür, tez evimizi tərk elə. Mənim bu qızı görən gözüm yoxdur. Onun üzünə baxanda ürəyim bulanır. Dur şələküləni də yığ, tez yox ol burdan. Öz xoşunla çıx get. Yoxsa əlimdən bir xəta çıxar, bildin? Arsızım bir arsız. Alo. Eşdirəm ana. Oğlum, haralardasan? Telefona niyə cavab vermirsən, hə? Ana, mən çöldəyəm. Nəsə olub? Zəng vurmusan. Ümidcan yaxşıdır? Hə, yaxşıdır. Sən elə ancaq onu soruş. Ananla heç maraqlanma. Axı, niyə elə deyirsən ana? Qulaq as, oğlum. Bəsdir həftə 8 onun bunun toyuna getdin. Bir öz toyuna da hazırlaş da. Hansı toy ana? Sənin üçün bir qız tapmışam. Nömrəsini göndərəcəm, zəng elə görüş ondan. Ana, sən nə danışırsan? Axı, sənlə bu məsələni neçə vaxtı danışırıq, düzdür? Hə, bilirəm. Artıq hər şey qərarı alınıb. Tərsdi eləmə, mən deyəni elə. Ana, mənim artıq arvadım var. Hə, arvadın var. Arvadın elə bu dəqiqə yanımda oturub. Onun buna etirazı yoxdur. Düz demirəm, gəlin. Ona görə də söz güləşdirmə. Ged o qızla görüş. Ana, bəs də ağzına gələni danışma. Tərsdi eləmə, batır. Xoşun gəlir gəlinin əzab verməkdən. Bu işdə əzab çəkən ancaq mənəm. Mən evlənməyəcəm ana. Mən dedim, evlənəcəksən, deməli evlənəcəksən. Elə bugün gedib qızla görüşməlisən. Mən artıq böyükləri ilə də danışmışam. Get, bax qıza, görüş. Elə bu həftə toyu təşkil edək. Günü bugün get, eşitdin? Qulaq as, gəlin. İnan mənə. Belə olsa, hər şey yoluna düşəcək. Sən də xoşbəxt olacaqsan. Sənin ərin də. Elə mənim də ürəyim rahat olar, qızım. Batır evə gələndə, yanında ağlayıb eləmə. Başını çox ağrıtma. Yaxşı, gəlin. Yaxşı. Oh.
Eşdirəm bacı. Yaxşısan qardaş. Sən soruşanı yaxşıyam. Nəsə olub? Sən bu arvadınla nə etmək fikrindəsən? Mənim indi gedəcək yerim var. Gəl sonra danışaq, olar? Yaxşı. Amma səni tanıyıram. Gecdə onu qovacaqsan. Ona dözməyəcəksən. Sən qüruru hər şeydən uca tutursan, özünə əzab vermə. Səni başa düşürəm. Mən elə bu dəqiqə sənin evindən gəlirəm. Ora niyə getmişdin ki? Gedib ona amussuzdan hər şeyi soruşub öyrəndim. Öyrəndim görüm, başqa kimin xəbəri var? Kimlərin yanında rəzil olmuşuq? Gəlinləri Ziba da oradaydı, qardaş. İfritə. Elə bilirdi, heç nədən xəbərim yoxdur. Artıqı eləyirdi. Biz deyirdik ki, kənd cəmatı fağır olar. Bunlar əsl fırıldaqçılardır. Bacı, onların doğrudan heç nədən xəbərləri yoxdur. Niyə problemi daha da şişirdirsən? Axı, sənlə bu haqda danışmışdıq, hə? Heç, bilmirlərsə qoy bilsinlər, belə yaxşıdır. Qoy ölsünlər. O arsız ləkəri də götürüb cəhənnəm olsunlar. Hamınız məni boğaza yığmısınız. Kül sənin başına. Hamımızı biabır elədin. Gəlin bacı, bağışla məni. Bunu daha kim bilir? Heç kim bilmir. Anamdan başqa heç kim bilmirdi. Əmin xəbər tutsa, bilirsən nə həngamə olacaq? Gəlin bacı, sən canın, əmmə heç nə demə. Nə deyim, dəli olmuşam? Dayının ürəyi buna dözməz. Amma o baldızın ki bilir, bütün el aləm bundan xəbər tutacaq. Əmin bilsə, məni öldürəcək. Mən indi nə edeyim? Bəsdir. Hamısı öz günahındır. Bu nə oyundu çıxarmısan? Hamının başını aldatmısan? Əri nə deyir? Heç nə. Heç bir söz demir. Ümid eləyirəm, məni bağışlayar. Bu vaxta qədər səni qovmayıbsa, deməli, onda bağışlaya da bilər. Mənə qulaq as. İndi sənə nə dedi, baş üstə de. Döz. Vaxt keçər, o da öyrəşər. Mən sabah bacısı ilə bir də danışacağım. Necəsən, Gülnarə? Bu nədir belə? Güldür də, sənə gətirmişəm. Nəsə sənə heç yaraşmır. Niyə yaraşmır ki? Yaxşı, mənə yaraşmırsa, al, sənə yaraşsın. Gözəllə sən uşaq... Nə? Yox, heç nə. Gülnarə, götür bunu. Gəl barışaq. Mən bezmişəm hər dəfə dalınca gəlməkdən. Daha bəsdir, yaxşı? Üstəlik, atam, anam səndən yox, məndən inciyiblər. Al bunu. Yaxşı, mən fikirləşərəm. Amma sən də yaxşıca fikirləş. Onlar səndən boş-boşuna inciməyiblər. Gözlərimə inana bilmirəm. Yəni, mən doğrudan bu tufan kimi coşan, kaprizli qızla evləndim? Qorxursan məndən. Nə? Ay qız, sən artıq mənim yoldaşımsan. Başa düşürsən? Hə, bilirəm, bağırmaq lazım deyil. Hə, müdür?
İndi sözünüz nədir? Bəsdi doladın məni. Sən axırıncı dəfə belə utanıb qızaran gördüyümü nəsə heç xatırlamıram. Nədir? Yoxsa xoşuna gəlmir? Əksinə, çox xoşuma gəlir. Sənə yenidən vurulmuşam. Artıq mənim yoldaşımsan. Biz artıq bir ailəyik. Ona görə də bundan sonra bir şey eləyəndə məni düşün. İşlə bağlı, bacınla bağlı, hər nə olsa mənlə məsləhətləşməmiş heç eləmə. Məsləhətləş ki, qoymayın bir yanlışlığa yol verəsən. Danışdıq? Şükür Allaha. Risalət. Dəhşət yorulmuşam. Çox gözəl toy oldu, hə? Hə, çox gözəl toy oldu. Ən əsası da Hilaləni yiyəsinə təhvil verdim, ay arvad. Düz deyirsən. Mən özüm də toya qədər sənin bu vasvası qızından çox narahat idim. Oy, gedim çaydan niyə? Yox, otur, otur. Getmə, toyda çay da içdik, başqa şey də içdik. Qoy bir, özümüzə gələk. Şəhləyə görə fikir eləyirsən? Yox, Şəhləyə görə yox. Onda nə haqda düşünürsən? Gözəl, gözəlin fikrini çəkirəm. İndi onun işi necə olacaq? Hə, bəs özün demirdin ki, vəkil tapmısan, Fərhad da tezliyi ilə çıxacaq? Tapmağını tapmışam. Amma yenə də çox narahatım. Əgər o çıxmasa, mən neyniyəcəm? Qızımızın ucbatından cavan oğlanı içəri atacaqlar, bədbəxt olacaq. Mən də buna tamaşa eləyəcəm. Oh, Allah özü kömək olsun. Yoxsa onun yerinə qızımı qazamata göndərim. Niyə elə deyirsən? Yaxşı, bəsdir. Qorxutma mən, ay kişi. Bəsdir, fikir çəkdin. Sən də danışdın da, necə fikir çəkməyim? Övlad nə səhv eləyir eləsin, səbəbkarı həmşə valideynlərdir. Hə, görəcəksən. Tezliklə Fərhadı da buraxacaqlar. Şəhla ilə aranız da yenidən əvvəlki kimi olacaq. Əvvəlki xoş həyatın öz yerinə qayıdacaq. Risalət. Niyə elə deyirsən, hə? Mən nə dedim ki? Elə danışırsan, sanki harasa getməyə hazırlaşırsan. Yox, ay kişi, yox. Söz gəlişi dedim. Mən səni qoyub hara gedə bilərəm, hə? Elə belə dedim. Serial Space televiziyasının sifarişi ilə dublaj olunub. Sevgi məzarda, ürək azarda, axır bazarda, satıldı namus, nə qaldı yadda, məhəbbət adda, ayaqlar adda, atıldı namus, ürəklər yara, taleylər qara, namussuzlara, quduzdu namus, satanlar satır, alanlar alır. Qara qəpikdən ucuzdu namus. Nə qaldı yadda, məhəbbət adda, ayaqlar altda, atıldı namus. Ürəklər yara, hey,
namussuzlara. Ziynetli namus, gayretli namus, bize Tanrı'dan neymetli namus. Sevgi mezarda, ürey azarda, ahır pazarda satıldı namus. Ne kaldı yatta, mehebbet hatta, ayaklar altta.